Hər il mayın 18-i dünya ölkələrində Beynəlxalq Muzeylər Günü kimi geniş qeyd edilir. Elə bu ildə istisna olmadı. Muzeylərin gücü mövzusuna həsr olunan Beynəlxalq Muzeylər Günü paytaxt Bakıda daxil olmaqla ölkəmizin bir çox bölgələrində qeyd olunub. Həmçinin Şamaxıda da. Muzeylər Günü Şamaxıda da qeyd olunub. İsmayıllı Regional Mədəniyyət İdarəsinin tabiliyində fəaliyyət göstərən Şamaxı rayon Mirzə Ələkbər Sabirin ev muzeyinin təşkilatçılığı ilə keçirilən tədbir şairin ev muzeyində baş tutub. Tədbirdə Şamaxı rayon Mirzə Ələkbər Sabirin ev muzeyinin direktoru Rəqsanə Xəlilzadə, İsmayıllı Regional Mədəniyyət İdarəsinin rəisi İlçin Nəcəfov, Dağlıq Şirvan Regional Təhsil İdarəsinin müdiri Rövşən Əliyev və bir sıra digər rəsmilər iştirak ediblər. Tədbirə toplaşanlar ilk olaraq Azərbaycanın böyük xalq şairi Seyid Əzim Şirvaninin məzarını ziyarət edib, onun məzarı üzərinə gül dəstələri düzüblər. Daha sonra görkəmli şair Mirzə Ələkbər Sabirin də məzarı ziyarət olunub. Çıxış edənlər muzeyin fəaliyyətini xalqımızın milli mənəvi dəyərlərinə, Mirzə Ələkbər Sabir irsinə, Sabir yaradıcılığına böyük tövhə kimi qiymətləndiriblər. Gələn qonaqlara muzeydə aparılan yenidən qurma və bərpa işləri haqqında məlumat verilib. Ev şairin oğlu Məmməd Səlim Tahirinin təsviri əsasında bərpa edilib. Qeyd edək ki, təmir bərpa işlərindən sonra muzeyin rəsmi açılış mərasiminin keçirilməsi şairin doğum günü ərəfəsində nəzərdə tutulub.